Salam, hər birinizin bir daha axşamınız xeyir olsun. Bugün Lava Akademinin növbəti vebinarı ilə qarşınızdayıq. Təlimçimiz Nabat Mirzayeva beynəlxalq təlimçi və psixoloqdur. Mövzumuz isə özünü yenidən yarat 2. Onu da qeyd edim ki, bugün tam bir il öncə özünü yarat mövzusunda vebinar təşkil etmişdik və Nabat xanımla bu formada tanış olmuşduq. Əməkdaşlığımız hələ də davam edir. Bir sıra əyani seminarlar da təşkil etmişik. İnanıram ki, bundan sonra daha da gözəl işlər görəcəyik. Nabat xanım, buradasınız. Bir 2 dəqiqə gözləyək, Nabat xanım qoşulsun. Elə başlayaq. Buradasınız əziz. Hər vaxtınız xeyir olsun. Lalə, Hər vaxtınız xeyir. necəsən gözəlim? Şükür, sağ olun. Siz necəsiz? Təşəkkür edirəm. Yaxşıyam. Hər zaman yaxşı olasan. Səsim gəlirmi rahat? Aha. Tamam. Təşəkkür edirəm bugün üçün və bir ildən sonra yenidən görüşdük. Düzdür, belə görüşmüşük. Ancaq bir ildən sonra yenidən özünü yenidən yaratan bir iki belə deyəcəm. Düzdürmü? Mövzu üzərindən biz yenidən görüşürük. Və təşəkkür edirəm Lalə quzum mənim. Bilirsən ki, sən mənim üçün dəyərlisən Güldənəm və sənin yerin mənim üçün ayrıdır. Aha, başlayayım mı o zaman icazənlə? Bəli, buyurun, söz sizdədir. Tamam. O zaman bir daha salamlayıram. Hər vaxtınız xeyir olsun, əziz dostlar. Və bir ildən sonra, nəyə görə bir ili vurğulayıram? Həqiqətən də dilə türklər demişkən kolay gələn bir il. Çünki bir il nə qədər dilə sadə gəlsə də bu bir ilin içərisində hər birimizin bir yaşadığı hekayələr, hər birimizin fərdi inkişafı, hər birimizin acısı, tatlısı və bəlkə də zərbəsi, bəlkə də böyüdüyü bir zamandır bu bir il. Hətta mən deyərdim ki, nəinki bir il, bir günün belə, bir saatın belə öz hökmü var. Biz bəzən bir saatı sadə bir saat olaraq görsək də, ancaq geriyə dönüb baxdığımız zaman bəzən bir saatın içərisində ani elə bir hadisə baş verir ki, ya biz özümüzü qəmgin, ya da biz özümüzü xoşbəxt hiss edirik. Heç bir zaman saatınızı və saniyənizi, ilinizi və ayınızı türklər demişkən hafifə almayın. Çünki orada yaşanan hər bir hekayədə, hər bir fərqindəlikdə bir baxış bucağımız var ki, biz onun fərqinə vardığımız zaman əslində biz görürük ki, doğrudan da bu buna görə baş verib. Nəyə görə özünü yenidən yarat? Mən hər bir zaman təlimlərimizdə mütləq dərəcədə bizi inkişaf elətdirən mövzulara toxunuram və bəlkə də düşünürsünüz ki, niyə indiki dövrdə, niyə əvvəlki dövrlərdə bu qədər yox idi da? Niyə 15 il bundan öncə, 10 il bundan öncə, niyə biz özünü yenidən yarat adlı mövzudan danışmırdıq? Niyə 20 il bundan öncə özünü yenidən yarat adlı mövzu üzərindən danışmırdıq? Niyə görə bu son 5 il, 6 ildir ki, biz ümumiyyətlə biz öz psixolojik inkişaflarımız üzərində daha çox mövzulara toxunuruq desək, mən bunu belə açıqlayacağam. Çünki bizim yaşadığımız bu korona etapları deyəcəm. Bu etaplar zamanı biz çox evdə qaldıq, biz çox özümüzə qapandıq, biz çox streslərdən keçdik və bundan da əlavə biz öz dövlətimiz üzərindən danışacağım. Bir çox Azərbaycan torpağı olaraq
mən hər bir zaman söyləyirəm və biz hər bir zaman bunu söyləmək borcumuzdur. Biz bugün buradayıqsa, bizim şəhidlərimizin sayəsindədir, qazi qardaşlarımızın sayəsindədir və bizim bugün burada bərabər toplanmağımız sözsüz ki, Ali Baş Komandanımız İlham Əliyev sayəsindədir. Nəyə görə vurğulayıram bunu? Çünki biz keçdiyimiz süreçlərdə qalibiyyətə toxunsaq da, ancaq biz orada o qalibiyyətə gedəcək etap mərhələsində bizim daxili dünyamızda həyəcan var idi, qorxular var idi, amma bacaracaq hissi də var idi. Ancaq dünya olaraq isə bizim yaşadığımız streslər oldu, dünya olaraq keçirdiyimiz xəstəliklər oldu və bundan da əlavə biz özlüyümüzdə hal-hazırdakı dövrdə sosial şəbəkələrdə belə deyəcəm, baş verən insanların həyatında olan hadisələr var ki, biz oradakı baş verən hadisələrdən təsirlənməyə başlayırıq. Gəlin açıq danışaq dostlar. 15 il, 10 il bundan öncə bizə gəlib deyirlər ki, özünü yenidən yarat və yaxud desədilər ki, ruhsal durumun necədir? Biz baxardıq ki, necə yəni ruhsal durum? Nə mənada deyirsən ki, ruhsal? Yəni bəlkə də o sözü anlamazdıq ki, ruhsal durum nə deməkdir. Ancaq indiki dövrdə sosial şəbəkədə məlumat çoxluğu, sosial şəbəkədə həyat çoxluğu, məsəl üçün mənim həyatımı oradan tam dərinləmə bilməsəz də, ən azından açaraq oradan məlumat toplaya bilərsiniz ki, Nabat xanım bu təlimləri keçdi, Nabat xanım bu saatda falan yerdə olacaq. Və nəyə görə söyləyirəm? Niyə bu dövrdə bizim daha çox buna ehtiyacımız var? Çünki biz ruhsal olaraq dalğalanma yaşayırıq. Hamımız yaşayırıq. Təkcə siz yaşamırsınız dostlar. Bunu mən də yaşayıram, bir də gördünüz. Mən də olduğum anda bir də gördünüz özümü keyfsiz və durğun hiss edə bilirəm. Sadəcə yenə də deyirəm, mənim sizdən bir balaca fərqim, bir balaca deyəcəm, çox deməyəcəm, bir balaca fərqim ondan ibarətdir ki, mən həmin an özümə suallar verirəm. Həmin an düşdüyüm o duyğu, düşüncələr içərisində özümü tez tutub çıxartmıram. O ana baxıram, yaşayıram, biraz keyfsiz gəzirəm, biraz modsuz gəzirəm. Hətta bu Türk seriallarında o vaxtı var idi. Yeri gəlmişkən bu misalı çəkərkən rica edirəm hər kəs burada yaşını yazsın. Mən hər bir kəsin yaşını bilmək istəyirəm. Maraqla, sevgi ilə və həvəslə bir söyləyin görüm, dostlarım, neçə yaşınız var və o yaş üzərindən ən azından yanaşmaq deməzdim, sadəcə məlumatlı olacam. Deməli, o vaxtki dövrlərdə, indi də var, amma o vaxtki dövrdə seriallar var idi. En son Babalar Diyar var idi, 7 numara var idi. Mənim yaşlılarım bilirlər. Misal üçün, burada deməli 17, 23, 42, 19, 29, 36, ay mühtəşəm, 24, 21, 22 və 41. Burada 30-dan yuxarılar, 26-dan yuxarılar, bəlkə 27, bəlkə də indiki gənclərimiz də işlərlər, 7 numara var idi. En son Babalar Diyar var idi. Bizim onların bir tipajı var idi. Bir də görün evdə modsuz, keyfi olmayanlar belə başlarına bir dəsmal atardılar, çiyinlərinə bir dəsmal atıb evdə bir qəmgin formada belə bir sifətlə bir gəzərdilər. Bəzən bizim də umudumuz olur. Amma və lakin dostlar, niyə buna toxundum və özünü yarata doğru gedirəm? Niyə bunlara dəydim? Birincisi, yenə də deyirəm, bizim borcumuzdur. Biz bugün burada rahatıqsa, yenə də deyəcəm, şəhid qardaşlarımız və qazi qardaşlarımız və Ali Baş Komandanımızın sayəsindədir. Biz bugün buradayıqsa, bizim qalibiyyətimiz sayəsindədir və biz bugün buradayıqsa, dünyada baş verən mücadilələrə qarşı sinə gəlmək, yəni ki, xəstəliklərə qarşı sinə gəlməyi bacardığımız üçündür. Demək ki, biz insan olaraq o qədər güclü varlıqlarıq ki, bizim bacara bilməyəcəyimiz şeylər yoxdur. Bizim aşa bilməyəcəyimiz etap yoxdur. Bizim dövrün serialı. Bəli, bizim dövrün serialları. 7 numara, En son Babalar Diyar, ayrılsaq da bərabəriz. O da o qədər maraqlı, o qədər insan baxıb əylənirdi və gülürdü ki, çox təəssüf ki, indiki dövrdə belə seriallar yoxdur, mən deyəcəm. Biz onda maraqla daha çox izləyirdik və həqiqətən də özümüzü yaratmaqda bir güc tapırdıq. Amma fərqinə varmırdıq. Onda məlumat az idi bizim dövrümüzdə. Amma insan olaraq inkişafımız çox idi. İndiki dövrdə məlumat çoxdur. Ancaq ruhsal olaraq, ruhsal baxış bucağı olaraq bizim özümüzü dərk etmək etapımız azdır. Bunu belə açıqlayacağım. Əstağfurullah, biz demirik ki, mən də insanam da, mən robot falan deyiləm ki. Misal üçün, əvvəlki dövrdə biz kanallarımız seçməkdir.
İndiki dövrdə Instagramda məlumat çoxluğu var, TikTokda məlumat çoxluğu var, YouTube'da bütün mən hamısını sayıb çatdıra bilmərəm. Biz özümüzü yaratmaq üçün o qədər depo məlumatlar toplayırıq ki beynimizə. Mən bunu belə açıqlayacağam dostlar. Necə ki süfrədə hər zaman yemək çox olanda biz baxırıq ki hansından başlayım. Bundan mı başlayayım, ondan mı başlayayım? Yarpaq dolmasın, aşdan mı başlayayım? Staliçindən mi mimozadan mı? Bundan mı başlayayım, ondan mı başlayayım? Baxırıq bir növü orada hardan başlayacağımıza. Həqiqətən də həyatda bir şeydə seçim çoxdursa, biz orada hardan başlayacağımızı beyin olarak qarışdırır. Vaxtda neyin gəlirsən biraz mən zarafatla söyləyirəm, yenə də deyirəm. Mənim təlimlərimə qoşulanlar bilirlər ki, mən bu cür misallarla getməyi hər zaman sevirəm. Çünki daha rahat anlamılır. Səhərəsən biraz qoyuruq, biraz daha sonra axırda deyir ki, ay Allah bir mədəm ağrılaşdı. Ay Allah, bəzi dedik, yox elə qəşəng həzm eləyirəm. Heç bir mədəm zadı dağıt. Deyir ki, valla ağrılaşdı, mən durdum tutdum gəzməyə. O bir də ki, heç ağrılaşdı. Elə qəşəng yatdınız, dünya ilə vecimə olmadı. Baxın dostlar, o qədər hər kəsin psixologiyası, bədəni, orqanizması, belə deyəcəm, bütün formulası insan adı altında, amma o qədər fərqlidir ki, bəli, bizim beynimiz eynidir quruluş olaraq. Bəli, bizim qaraciyərimiz, böyrəyimiz, ödümüz, dalağımız, nə bilim, ürəyimiz bəlkə eyni quruluşa sahib ola bilər. İnanın ki, qara göstərsəz, mənim yanımda deyək ki, Lalə qızımızı söyləyim, Lalə mənim yanımda dursa, mən Laləyəm. Lalə qaraya baxdığı üçün, mən qaranı çox sevirəm. Çünki qara mənim üçün asalət rəngidir. Mən qaraya baxıram, qaranın nəni sevirsən, ay Lalə, mənim üçün bədniyyət rəngidir. Misal olaraq deyirəm bunu. Mənim üçün ancaq sorursaz, Lalə qızımız bilir, keçən səfər deməli, UNEC-də idik. Orada olduğumuz zaman universitet tələbələri ilə görüşəndə rənglər haqqında söhbətlər etdik və orada da mən qaranı vurladım. Mənim üçün qara asalət rəngidir. İndi özüm Lalənin yanına negativ söyləyirəm. Çünki Laləyə pozitiv verəm, özümə negativ. Ki, mən qaranı görəcəm, belə qara deyir, qara bataqlığa bürünəcəm, xeyr ola, bu nədir? Niyə deyirəm dostlar? İnsan birinci özünü yaratmağı üçün mütləq dərəcədə hansı dövrdə yaşadığının fərqinə varmalıdır. Mən nabat olaraq, bəli, 1993-cü ildə dünyaya gəlsəm də 90'ların və 2000'lərdən o hansı ki sosial şəbəkənin olmadığı bir dövrlərində olsam da, yəni o günləri, o zamanları yaşasam da, ayaqyalın küçədə gəzsəm də və üzüm yarpağından palçığı suyla qarışdırıb yarpaq, bizim yaşıdlarımız bilirlər burada 27'dən falandan yuxarı olanlar bilir ki bizim vaxtımızda üzüm yarpağının içinə palçıqla suyu qarışdırırdıq. Kim hatırlıysa söyləsin burada, rica edirəm. Kiçiklər də fərq yoxdur, kiçiklər də söyləyə bilər. Bizim vaxtımızda məhəllədə axşama kimi oynayırdıq. Üzüm yarpağının içərisində palçıqdan qarışdırırdıq suyu. Ay sağ ol, bax Nərmin, gülüm mənim, xanım deyə səslənməyəcəm qızlarımıza, birbaşa tanımasam da Nərmin, gülüm deyəcəm. Bəli, palçıqdan tort hazırlayırdıq, palçıqdan kələm dolması hazırlayırdıq. Kələm dedim, mamamdan doğurdum, bir də gördüm balaca kələmi belə bükürdüm. Arada həsrətlə baxırdım ki, yesəm görəsən nə olacaq. Yarpaq dolması hazırlayırdıq, palçıqdan hər şey hazırlayırdıq. Bilirsiniz nəyə görə söyləyirəm? Biz kotlet, bəli. Biz mütləq dərəcədə özümüzü yaratmamışdan öncə biz hansı dövrdə yaşadığımıza baxmalıyıq. Misal üçün, mənə 15 il öncəki Nabatı özünü yarat desəydin, mən deyərdim, neyniyirəm, məktəbə gedirəm, məktəbdən gəlirəm, tələbəyəm, dar məqamda kitabxanaya gedəcəm, kitab oxuyacam. O vaxt açılıb bağlanan telefonlar idi. Keçən səfər tələbə vaxtı şəkillərimi görəndə şoka düşdüm. Ay Allah, belə telefonlarımız var imiş. Bu telefonları nəyə görə şoka düşdüm? Maraqlı gəldi, onda xoşlanırdıq o telefonlarla. Belə açırdıq, riski digər ki, belə güclü bir şey, belə deyərdik. Yəni bizdə belə bir söz var, biz möhtəşəmik də. Erikson, ay sağ olun. Baxın, təsəvvür edirsiniz, o vaxta görə fikirləş getdim, gəldim evə. O vaxtda üçün qurğunda çudapeçka vardı, bizim vaxtın uşaqları bilirlər, çudapeçka vardı. Çudapeçkada gəlib piraşki yedik, forslanıb gəzirdik. Nokia vardı, bəli. Baxın, bizdə özünü yaratmaq üçün limitli bir saydan ibarət idi, amma çox xoşbəxt idik, açıq danışaq. Çox xoşbəxt idik. O dərəcədə xoşbəxt idik ki, biz özümüzü yaratmaq üçün bizə huzur belə getirdi. Ancaq indiki dövrdə məlumat deposu o qədər çoxdur ki, o qədər sosial şəbəkədə məlumatlar çoxdur ki, o qədər, bəli, Nərmin xanım, gülüm mənim. Biz indiki dövrdə, bilirsiniz bu nəyə bənzəyir? Mən biraz öncə dediyim kimi, amma bu dəfə süfrənin üstündə təkcə limitli bildiyimiz yeməkləri deməyəcəm. Yapon mətbəxində deyəcəm, Rus mətbəxində deyəcəm. Təzə ki, bir süfrə açılır dostlar.
sizi o süfrənin qarşısında sizə açılıb Yapon mətbəxi, hamısı var. Azərbaycan mətbəxi, Türk mətbəxi, Rus mətbəxi, sonra nə bilim, lap fərq yoxdur. Bütün Avropa ölkələrinin mətbəxini sayın. Necə hiss edərsiniz özünüzü? Baxırsınız ki, çıxa bilmirsiniz, nə yeyəcəyinizi bilə bilmirsiniz. Ona görə biz mütləq dərəcədə özümüzü yaratmamışdan öncə biz hansı dövrdə yaşayıb, hansı dövrdə var olduğumuzu, bizim beynimizə nələrin təsir etdiyini, nələrin təsir etməyəcəyini, mən nələr baş versə daha çox özümə doğru yönələrəm və nələr baş versə mən daha çox qırılaram. Biz bunun yavaş-yavaş fərqinə varmalıyıq. Bəli, bəli, psixoloqsuz sağlam idik. Düzdür, açıq söyləyəcəm. Hər bir ailənin, hər bir kəsin, hər bir şəxsin psixoloqa ehtiyacı var. Bu, o demək deyil ki, bizim psixoloji problemimiz var. Psixoloqun belə psixoloqa ehtiyacı var, dostlar. Yəni, belə açıqlayacağım. Qanımız qaraldısa, biz qanımızın qaralmaq səbəbini tapa bilmiriksə, dibə düşmək yerinə ən güvənəcəyiniz psixoloq olsun, yaşam koçu olsun, ailə danışmanı olsun, yəni kimdirsə sizə yaxşı təsir edəcək, o insanlara müraciət edib özünüzü yaratmaq üçün bir yol ala bilərsiniz. Belə deyəcəm, özümüzü yaratmaq, sözü ki, mən də sizə suallar verəcəm, o suallar üzərindən addımlayacağıq. Özümüzü yaratmaq sadəcə bir imic deyil. Bu bir, belə deyəcəm, məqsəd və yaxud yeni bir vərdiş də deyil. Yəni, mən özümü yaradacam, bitdi, mən bu imicdə qalacam, mən özümü yaradacam, mən bu məqsəddə bu cür var olacam, mən özümü yaradacam, bu mənim vərdişim olaraq qalacaq, bu belə bir şey deyil, dostlar. Özümüzü yaratmaq, inanclarımızın, daxilimizdə yatan bizim və o uşaqlıqdakı Nabatın, uşaqlıqdakı adlardan söyləyəcəm, misal olaraq deyəcəm, misal Gülnarın, Nurcanın, Ülviyənin adları görürəm, Ömərin, yəni hər kim olaraq fərqi yoxdur da, yəni A-mızdan, B-mizdən, C-mizdən ta ki son hərfimizə qədər hər birimizin daxili dünyasında bir uşaq var. Daxili dünyamızı bir inanc, kimimiz misal üçün meditasiyaya inanır, kimisi inanmır, kimisi dua edərək rahatlaşır, kimisi şam yandıraraq rahatlaşır, kimisi yoga edərək rahatlaşır, kimisi susaraq rahatlaşır, kimisi bu həyatda misal üçün çıxıb çöldə gəzərək dincliyini, rahatçılığını tapır. Hər insan fərqli baxış bucağına malikdir. Amma və lakin biz mütləq dərəcədə psixolojik baxımdan biz keçmiş kimliyimizdən azad olmaq yerinə keçmiş kimliyimizin fərqinə varıb özümüzün daha yetkin halına dönməliyik. Yetkin dediyimiz bu demək deyil ki, yəni ki, mən hər zaman güclü olmalıyam, mən hər zaman möhtəşəm olmalıyam. Xeyr, mən biraz öncə nə dedim? Ona görə heç bir zaman mən bir cümləni boşuna öncədən başlamıram, dostlar. En son babalar duyar dedim, 7 numara dedim. Orada var idi, depresiya düşən vaxtı deyirəm, dəsmal atardı başına, evdə belə mutsuz şəkildə gəzərdi. Hətta bəzən diş fırçasını əlinə alıb dişini belə sürtə-sürtə, güya ki, bu keyfsizdir və qəmgin şəkildə gəzərdi. Yəni, bu səhnəciyi xatırlayanlar varsa, buradan yazsın da olsa, chat bölməsi zaten açıqdır. Hər biriniz rahat bir şəkildə oxuyuram yazdıqlarınızı. Bəzən bu moda girmək lazımdır. Biz zaten insan olaraq immun sistemimizin qalxıb və çökən varlıqlarıq. Mən xəstələndimsə, mən qrip oldumsa, bu demək deyil ki, mənim immunitetim tam möhtəşəm olacaq. Hələ də baxıram. Bəli, arada gərək mən də açım, baxın. Lamiyə, doğrumu? Doğrumu söylədim, doğrumu səsləndirdim. Lamiyə, gülüm, mən gərək 7 numaranı arada mən də açım. Çünki həqiqətən əvvələ döndüyümüz zaman, baxın, insan elə sonu əvvələ gətirim. Biz özümüzü yaratmaq istəyiriksə, bizə keçmişi xatırladıb huzur verən yerlərə gedib təmas eləməliyik. Misal, mən içəri şəhərdə gəzəndə huzur tapıram. Bizim Hindli, ay möhtəşəm, tam doğru dedik. Bəli, bəli. Hələ də baxıram. İnanın ki, hələ də ən çox da Şahruxanın filmlərinə baxıram. Belə deyəcəm, insan özünü yaratmamışdan öncə keçmişindəki acıları anlayıb, onu qəbul edib, bəzən gedib ona təmas edib qayıtmalıdır.
Oranı silmiş. Üçün mən içəri şəhərdə gəzəndə huzur tapıram. Mən Hind filmlərini izləyəndə huzur tapıram. Mən bəli kövrəlirəm. Bəzən o günlər üçün darıxıram. Amma darıxmağı çalışın gücünüz yetən qədər belə deyəcəm. O cür etməyin ki, mən niskillənim və mən ağracağım. Kaş ki o illər olardı. Yox. Zaten biz ilimizin, acımızın kaşkisi ilə yaşayacaqsa, inanın ki, biz orada daha çox qalacaq və bu günə dönə bilməyəcəyik. İnsan özünü yaratmaq ən təməli keçmiş kimliyimizdən azad olub, keçmişdəki xatirələrimizlə barışıb, baxın, keçmiş kimliyimizdən azad olub, tamam fərqli bir cümlədir, keçmiş kimlikdən azad olmaq, yəni agresiya olsun, qəzəb olsun, aşırı qurbanlıq olsun, aşırı fədakarlıq olsun, bu çoxdur variantlar və keçmişdəki inanclarımız, baxış bucağımızdan azad olub ki, əgər bizi incidirsə, bizi yorursa və bundan da əlavə olaraq keçmişdəki yaşanan anılarımıza arada gedib gələrək özümüzü yaratmağı bacarmalıyıq. Vaz keçmirik. Biz özümüzdən vaz keçmədiyimiz müddətcə biz özümüzü yaratmağa başlayacağıq. Deməli, eynən çay şəhəri mənə çox yaxşı təsir buraxdı. Çox sevirəm. Bəli. Dünya gözəl Aliyə xanım, çox sağ olun. Bu dəmlərdə Nəvə xanım, nə yaxşı ki varsınız. Siz də nə yaxşı ki varsınız. Elm hər bir insan üçün azadlıq və yaradıcılıq inkişaf yoludur. İbn-Sina. Bəli. Baxın, ona mütləq toxunacağım. Amma bir şey deyəcəm. Elmə biz köklənib daxili dünyamızdakı bizi bastıracaqsa, biz elmdən şəfa tapmayacağıq. Yəni, həyatda necə ki su içərik, necə ki çay içərik, necə ki yemək yiyərik, ancaq yeməkdən ibarət olmarıq, ancaq çaydan, sudan ibarət olmarıq. Necə ki biz, misal üçün, çox oturduğumuz zaman daha çox bədənimiz sistemdən düşür və hiss edirsiniz, deyirik, çox oturdum elə bir. Baxın, bunu belə açıqlayacağım, çox oturdum. Nə qədər ki, çox oturduğumuz zaman gəzməyə ehtiyacı duyuruq, çox gəzəndə oturmaq ehtiyacı duyurursa, dostlar, həyatda hər bir şey balanslı olduğu zaman biz özümüzə tıpış-tıpış, addım-addım, dama-dama, o deyir, pıtı-pıtı deyirlər türklər, pıtı-pıtı bizə doğru getməyə başlayırıq. Belə söyləyəcəm, necə ki, körpə uşaq dünyaya gələndə gəzməmişdən öncə iməhləyirsə, bəzən də birdən tutub qalxsa da, iməkləməsə də, yenə də birdən qaçmağı deyil, addım-addım gəzməyi öyrənirsə, inanın ki, həyatda da özünü yaratmaq mütləq və mütləq keçmişdəki yaşadığın özündən azad olmalısan. Mən bunu belə açıqlayacağım. Deməli, indi buradakı bir neçə yazıları oxuyum. Bəzi serial var idi ki, təkrar baxıram. Aha, bəli. Duyğular üçün darıxırıq. Deməli, məhəllədə oğlanlı, qızlı çox möhkəm dostumuz var idi. Hər şey çox etibar edirdik ətrafımızdakılara. İndi də edirik. İndi də edəcəyik. İndi də etməliyik. Mütləq dərəcədə. Baxın, dostlar, həyatda varsa sosial şəbəkəmiz, bunun qədrini bilməliyik. Acısını yaşamamalıyıq. Varsa bizim həyatımızda əlimizin rahat istədiyimiz şey çata biliriksə, bunun qədrini bilməliyik. Bunun acısını yaşamamalıyıq. Varsa bizim həyatımızda əgər sevdiyimiz insanlar rahat çatmaq üsulu, biz bunun qədrini bilməliyik. Biz bunun acısını yaşamamalıyıq. Mən belə açıqlayacağım. Əgər getdiyimiz, əvvəlki dövrlərdə bu qədər çox restoran falan yox idi, deyən insanlar var. Əvvəlki dövrlərdə yox idi, əvvəlki dövrlərdə bu qədər çox deyildi. Bəli. Amma burası da var ki, bəli, ola bilər əvvəlki dövrdə bu olmuyor. Amma biz əvvəlki dövrdə çox qala bilmərik. Biz arada dönüb, dolaşıb yenə öz yerimizə gəlməliyik. Biz əvvəl daha çox qaldığımız müddətcə biz özümüzü yarada bilmərik, dostlar. Mən nə qədər keçmişdə qalsam, mən özümü yarada bilməyəcəm ki, də yarada bilmirdim. Mən nə qədər o gün da bir təlimdəydim, orada da söylədim. Mən nə qədər keçmiş Nabatla var olacamsa, mən bir o qədər keçmiş Nabatın məhəlləsində yaşayacağam. Mən, baxın, məhəlləsində. Mən nə qədər ki, keçmiş Nabatın məhəlləsindən köçməyəcəmsən, mən ondan barışıb, o məhəllədən, o satıb o evi, yurdu, oradan çıxmayacamsan, demək ki, mən artıq orada özümü yaratmayacağam. Baxın, yenidən bu tələb oldum və keçmişdəki hissləri yaşayıram. Ay, möhtəşəm. Bax, əla. İnşallah mən də hazırlıq dönəmindəyim. Yenə başqa bir etap üzərindən hazırlaşam. Görək ki, necə olacaq. Siz yaşam koçusunuz ya, psixoloqam. Yaşam koçluğunu da bitirmişəm, psixologiyanı da bitirmişəm və davam edir hələ də.
geç qalmışdıq. Və belə söyləyəcəm, bundan da əlavə ailə koçluq, ailə danışmanlığı, münasibət danışmanlığı, yəni hər birini də özə çox dəyər verdiyim hocalarımdan almışam. Aşkın Qapışmaq olsun, Sərhat Yabancı olsun, Filiz Qılıc olsun, Sabah hocam olsun, Səba Dəniz olsun, həm bunlar mənim müəllimlərim olublar. Sanki gec qalmışlıq duyğusu yaşıdlarımla. Yəni, misal olaraq bunu açsaq, yəni belə deyəcəm, əslində baxın, biz özümüzü yaratmaq üçün, dostlar, mən biraz öncə nə dedim? Emosiyalarımızı idarə etməyi bacardığımız müddətcə, onu qəbul etdiyimiz müddətcə, özümüzə şəfqətlə və sevgi ilə yanaşdığımız müddətcə, biz yaşadıqlarımızın, duyğularımızın, bəli, mən bunu qəbul edirəm. Necə ki, baxın dostlar, qəbul edirik ki, burnumuz yerindədir, ağzımız burnumuzun alt hissəsindədir. Biz necə qəbul etmişik ki, qurban olduğum bizim qaşımızı gözümüzün üstündə yaradıb. Biz necə qəbul etmişik ki, biz ayaqlarımızla yemirik ki də sözsüz ki, problem olduqca, yəni sözsüz ki, istisnalar var. Biz istisnalara toxunmuruq. İstisnalar qalsa çox şeylərdə istisnalar var. Mən ümumi obraz üzərindən götürürəm, dostlar. Necə ki, biz əlimizi, belə deyərdim, öz əlimizi ayağımızın əvəzinə istifadə etmirik. Necə ki, biz rahat bir şəkildə bilirik ki, ayaq gəzmək üçündür, baş düşünmək üçündür. Necə ki, biz bilirik ki, bizim ürəyimiz Allah göstərməsin dayandığı zaman həyat dayanır, döyündüyü zaman davam edirsə, bizim emosiyalarımız, bizim keçmişimiz, bizim gələcəyimiz qəbul etdiyimiz müddətcə bizim üçün daha möhtəşəm olmağa başlayır. Bunu belə açıqlayacağım. Mən əgər oturdum desəm ki, niyə mənim qaşım gözümün üstündədir? Oturub bunu hər dəfə desəm, mənim qaşım, bunu bayaq terminə söyləyirəm dostlar, mənim qaşım mənim gözümə batmağa başlayacaq. Niyə? Niyə mənim qaşım gözümün üstündədir? Niyə mənim gözüm qaşımın altındadır? Niyə mənim burnum var? Niyə mənim qulağım var? Mən axı niyə deyim ki, mənim niyə keçmişim var? Niyə mən bu cür insanda olmuşam? Niyə mən özümü gec qalmış hiss edirəm? Biz niyə baxmalıyıq özümüzü yaratmaq üçün? Mütləq dərəcədə köhnə inanclarımızı araşdırmalıyıq. Belə deyəcəm, mənim keçmişim məni məhv etmir. Mənim keçmişim məni formalaşdırır. Hər ağrı məni dəyişdirir. Hər ağrı məni acıtmır. Mən yaşadığım hekayələr üçün və yaşanan hekayələr üçün nə qədər cavabdeh olsam da, ancaq mən zamana cavabdeh deyiləm. Ola bilər, bəli, mən bugün nabat olaraq bu nabatı yoğurmaq üçün mücadilə və çaba versəm də, ancaq mən özümü yaratmaq üçün məni qarşıda gözlənən olacaqlarım və yaşanacaq hekayələr axı əlində tutub saxlaya bilmərəm. Yox, mütləq hər kəs məni sevməlidir. Yox, mən mütləq plan yerdə olmalıyım. Yox, mən mütləq, bəli, hər birimiz gec qala bilər. Misal üçün, məni dindirsəz, mən 26 yaşında başlamışam. Hal-hazırda 32 yaşım var. Və mən də sizin zaman, yəni bu 26 yaş dönəmlərimi düşünürdüm ki, mən gecikmişəm. Bir ara, təsəvvür edin ki, dostlar, 2 il falan bundan öncə, mən düşündüm ki, mən gecikmişəm. Mən, kaş ki bunu, mən deyirəm sizə dostlar, bu hər birimizdə olur. Kaş ki bu olmayaydı, kaş ki mən 6 il bundan öncə başlamayardım, kaş ki mən 10 il bundan öncə başlayardım, 7 il bundan öncə başlamayardım, 11 il bundan öncə başlayardım. Mən gördüm ki, qaş niyə gözün üstündədir misalı, məni bataqlığa çəkməyə başlayır. Niyələr? Kaşkilər. Bu mənim daxili sistemimdəki inancım, qorxum, travmalarım məni dövr olaraq təkrar aparır ona bata. Məni neyniyir? Tutur çəkir. Nabat dur, nabat dayan, nabat getmə, nabat eləmə, qorxdun, kaşki dedin, eləmə dedin, dayan dedin, niyə dedin, nə üçün dedin? Mən avtomatik çökməyə başladım. Bir müddət arzularıma sanki çata bilməyəcəm düşüncəsi yaranmağa başladım. Və sonra üzərində işlədim. Niyə mənim qorxulam? Yəni, uşaqlıqda formalaşan hansı obraz, rol məni bu dərəcədə incitdi? İndiki dövrdə nə yaşadım ki, mən keçmişdə bəzi anlarımı xatırladım? Hansı düşüncələrim məni yerimdə saxlamağa başladı?
Baxın, bu sualları siz özünüzə də verin. Məsələn, keçən il qarşıma çıxan şansı o zamanki düşüncəmlə daha yaxşı dəyərləndirə bilməzdim. Amma bu il şansı daha yaxşı dəyərləndirib özümü uğur olaraq çevirirəm. Bəli, bəli, həyatda heç təsadüfi deyil. Deməli, yaşadıqlarımızın yaşamalıymış ki, bugün kişiliyimizə gəlib çatıq. Bəli, yaşadığımız problemi həmin an yolun sonu kimi görünür, amma zaman keçir. Dərk etdikcə biz dərs alıb formalaşırıq. Baxın, həyatda dərs almağı ağır olaraq görməyin. Biraz bu söz ağır gəlir. Belə deyəcəm dostlar. Biz dünyaya iki dəfə gəlmirik. Belə deyəcəm, insan olaraq dünyaya iki dəfə gəlmir. Bizim anamız da bu, atamız da bu etapları yaşayıb, yəni insan olaraq etaplardan keçiblər, nənə babalarımız da keçib, sadəcə onlar fərqli dövr, fərqli periyodda keçirlər. Ancaq biz indiki dövrdə daha çox özümüzü bitkin və düşmüş şəkildə hiss edirik. Niyə? Çünki biz özümüzü yaradanda açıb sosial şəbəkəyə baxırıq, görür ki, sosial şəbəkədə X, Y, Z şəxsləri falan kəs uğur qazanıb. Uğur qazandığı üçün biz düşməyə başlayırıq. Deyirik ki, onlar bunu uğuru bacarırlar, amma mən niyə bacarmamışam? Biraz öncə mən nə dedim? 2 il bundan öncəki Nabat ani olaraq düşmüşdüm. Ani olaraq düşən bir gün çəkdi, 2 gün çəkdi. İnanırsınız, 2 gün mən oturdum özümlə söhbət elədim. Buraxmaq mərhələsi deyirlər buna. Keçmişdən təmizlənmək mərhələsi deyirlər. Keçmişi qəbul etmək mərhələsi deyirlər. Keçmişindəki Nabatı qəbul etmək, insan özünü yaratmaq üçün, mən bunu belə açıqlayacağım dostlar, mən əlimi qəbul eləməliyəm. Mən gözümü, qaşımı qəbul eləməliyəm. Misal olaraq deyirəm. Mən böyüdüyüm rejimi, sistemi, dəyərləri qəbul eləməliyəm. Və mən qəbul etdiyim halda mən gec qalmamışam. Demək ki, mənim zamanım bu zamanmış. Hətta belə deyəcəm. Biz bəzən getdiyimiz yolda avtobusa belə, maşına belə, taksiyə belə gec qaldığımızı düşünürük. Ancaq biz unuduruq ki, əslində biz gec qalmırıq. Demək ki, oradan bizim gedəcəyimiz yol hələ ki bizə məxsus deyil. Amma və lakin, mən bunu belə açıqlayıram. Yox, mən oturum özümü yaratmaq üçün, nə keçmişimə baxım, nə yaşadığım etaplara baxım. Ancaq oturum nə edim? Avtobusda dayanacaqda, uzaqda bir yerdə, deyək kimsə dayanacaq məndən 10 addım ötədədir, mən 10 addım ötədə dayanam ki, avtobus gələcək də. Onsuz da gələcək, varsa gələcək. Xeyr. Xeyr dostlar. Avtobusun gələcəyi, maşının gələcəyi varsa gəlməsi üçün özümüzü yaratmaqdan ötürü biz ona doğru addımlamalıyıq. Mən daxili dünyamdakı mənlə barışmaq istəyirəmsə, mən niyə görə özümü gec qalmış hiss edirəm? Niyə də niyə? Sualı verməliyim. Niyə? Çünki, cavab gəlir. Çünki yaşım filan qədərdir ona görə. Çünki məndən 10 yaş kiçiklər artıq bu işlə məşğuldur ona görə. Çünki mən düşünürəm ki, mən başlasam mənim üçün yaxşı olmayacaq ona görə. Çünki nəyə görə? Misal üçün, bir dənə rica edirəm, keçmişdə qalıb indiyə addım atmadığınız inanc və düşüncələrinizi söyləyin. Nədir? Hərinizdən bir cümlə ricadır, bircə cümlə. Aha. Və mən həyatda kimə bənzəmək istəyirəm və niyə? Anama mı, atama mı, nənəmə mi, babama mı, ona mı, buna mı, kimə bənzəmək istəyirəm və niyə? Və mən həqiqətən özümü yaratmaq üçün nə istəyirəm? Özümüzü yaratmaq o demək deyil, biz mühtəşəm, wow yaradacaq. Yox dostlar. Misal olaraq, oturmuşam evdə, yemək pişirməyi bacarmıram. Mən yemək pişirib öyrənməliyəm. Mən yemək pişirməyi öyrənməliyəm ki, mən ac qaldığım zaman mən rahat şəkildə durum yeməyimi hazırlayım. Siz inanırsınız, bu da özünü yaratmağın bir mərhələsidir dostlar. İnsanlar var, yemək pişirməyi bacarmır. İnsanlar var ki, özünə bir bal yumurta qırmağı belə bacarmır. Mən bunu niyə eləməliyəm? Niyə mən o Nabatın öyrənməliyəm o tərəfini? Tək qalanda özümü heç kimə möhtac olmadan yemək pişirmək üçün. Sonra özümdə o Nabatı yaratmaq üçün, misal üçün, Allah göstərməsin, sevdiklərimə bir zərər dəyərsə, xəstələnərsə, gedib ona yemək hazırlamaq üçün. Mən ən sadəsindən deyirəm, hə dostlar. Ən sadəsini deyirəm. Sonra ən azından misal olaraq deyəcəm, deyək ki, oturmuşam bir yerdə, gördüm ki, acımışam, anam da gəlmir, atam da gəlmir, heç kim də yoxdur yanımda. Qapı döyüldü, bir girdi bizə qonaq. Mən o qonağın qarşısına qoyacam. Misal olaraq deyirəm. Biz özümüzü yaratmaq üçün, içimizdəki potensialı üzə çıxartmaq üçün biz ayağa qalxıb yataq otağından, qonaq otağından mətbəxə girib,
soyuducuna açıb yağı götürüb tavanı mı, qazanı mı qazın üstünə qoyub o yeməyi dibi yansa da belə hazırlamalıyıq. Baxın dostlar, mən özümü yaratmaq üçün mən oturub yerində deyə bilmərəm. Mən indi bax, bu dəqiqə duracam, bir dənə möhtəşəm yemək hazırlayacam. Hanı? Hanı möhtəşəm yemək? Əgər mən o dayanacağa ayağımla getməyəcəmsə, mən o dayanacağa doğru addımlamayacamsa, mən o mətbəxə doğru getməyəcəmsə, mən qorxularımın üstə, misal üçün yemək pişirmək qorxum mu var? Niyə? Uşaq vaxtı yoxsa əlvi bir şeyə atanda anan, atan, nənən, baban, xalan, bibin, dayın, müəllimən, dostun, rəfiqən, yolun, yoldaşın, sirdaşın, nə bilim, kimin gəlib sənə dedi ki, əlini vurma, amanın günüdür, əlindən bir iş gəlmir. Kim? Misal olaraq deyirəm ha dostlar. Dönüb biz ora baxdığımız zaman biz oradakı duyğulara yönəlməyə başlayırıq. Və yönəldiyimiz zaman biz o uşaqlığımızdakı bizi qəbul edib, mütləq, ondan azad olub, ara sıra keçmişə dönüb, onu sarıb, uşaqlıq dediyim bu ola bilər 3 il sonra olsun, 5 il sonra olsun, 1 il sonra olsun, 2 il sonra, baxın, özümüzü yenidən yarat 2 elədik. Gələn il bəlkə 3 eləyəcək gələn il. O bir il bəlkə 4 edəcək. Bəlkə gələn il elə bir nabat çıxacaq ki, sizin qarşınıza, deyəcəm, dostlar, keçən il bunu demişdim, bu sözünü geri alıram, əslində bu cürdür. Misal olaraq deyirəm, ha, dostlar. İndiki biz belə bizim keçmişimizdir. Bir saniyə sonra gələcək zamanımız belə bir saniyə öncəmizin, yəni mən artıq bir saniyə əvvəlimin gələcəyiyəm. Və bir saniyə əvvəlim mənim keçmişimdir. Burada suallardan oxumaq istəyirəm. Dostlar, oxumaq istəyirəm. Deməli, salam, burada nə var? Spiritüalizm inanırsınız. Spiritüalizmə belə deyəcəm, bu da bir inancdır. Mən düşüncələrimizin, neyronlarımızın gücünə və qüdrətinə inanıram. O enerji, frekans, dalğa, yəni fizikada da var, dalğa ötürülmə, frekansımız, bizim neyronlarımız, beynin bir-birinə keçib dendriti cismi aksonu vasitəsilə bir-birinə calaqlaşıb o ötürdüyü enerji var, o enerjinin yayılmasına çox möhtəşəm şəkildə inanıram. Spiritüalizm deməyəcəm, mən enerjinin varlığına, bəli, hal-hazırda ki, mən bu dəqiqə sizin qarşınızdayamsa, dostlar, mən bunu bir çox təlimlərimizdə söyləmişəm, bu mənim xəyallarımın sayəsindədir. Mən evdə qızımı böyüdə, ev normal, standart bir xanım idim, indi də davam edir, amma yəni misal üçün deyəcəm, standart bir qadın idim, evində işini, gücünü görüb, balasını böyüdən, onu bağçaya aparıb, bağçadan gətirən, qızımla bərabər böyüyən bir insan idim. Mən uzananda hər yerimə uzandığım zaman qızımı yatızdıranda dostlar, mən özümü yaratmaq üçün deməli birinci xəyal qururdum. Mən deyirdim ki, mən burada yoxam, mən buradayam, mən onu necə yarada bilərəm? Özümə sual verirdim. Həmişə özünüzə sual verin. Mən ürəyimcə olan, özümlə barışıq olan, hədəflərimə doğru yönələn məni necə yarada bilərəm? Bu o qədər önəmlidir ki, dostlar, mən onu necə yarada bilərəm? Kömək istə, ötür enerjini. Qoy dendritin cismin aksonun bütün neyronların hamısı bir-birinə qarışsın. Ötür frekansını, ötür dalğalarını, arzularını tut, xəyallarına yönəl. Və mən həmin vaxtı kiçik-kiçik dərslərə qoşulmağa başladım. Evin içərisində axşam saat 10-da, 11-də hocalarımın dərsinə qoşula-qoşula mən anidən son bir gün xəyal qurdum. Məni televiziyadan çağıracaqlar və mən televiziyaya çıxacağam və mən bunu danışacağam. İnanırsınız, mənim ilk efirim elə televiziya oldu. İctimaiyə çıxdım. Mənim ilk efirim ictimai oldu. Nə YouTube oldu, nə YouTube'a da və heç bir anidən tap deyə məni televiziyaya çağırdılar. Mən şoka düşdüm. Təsəvvürsünüz ki, yəni xəyalını qururdum mən bunun. Bu necə oldu? Və sonra gün get-gedə bu böyüməyə başladı. Niyə? Çünki mən özümdəki mənlə barışmağa başladıqca nəyi? Bəli, mən bacarmaya da bilərəm. Bəli, mən bacara da bilərəm. Ancaq mənim xəyallarım var. Ancaq mənim hədəflərim var. Ancaq mənim keçmişim var. Və bugünüm var, mənim sabahım var. İnanırsınız dostlar, insan qəbul etdiyi müddətcə ki, bəli, mən nabat olaraq bunu edə də bilərəm, etməyə də bilərəm. İnanırsınız, o qədər uğurlar qazanır. Mən uğuru belə açıqlayacağım. O yeməyə pişirmək kimi bir şeydir.
Yəni, necə ki, oturub fikirləşərsiniz, görürsən, yemək bişirmək. Misal üçün, mən belə deyəcəm, dostlar, mən 20 yaşında yemək bişirməyi bacarmırdım, mən qorxurdum. Ay Allah, mən yeməyi necə bişirəcəm? Baxın, burada bir yazı gördüm, indi oxuyacağım onu. O və sözümü tamamlayacağım. Salam, necə edə bilərəm enerjimi alan pessimist insanlardan özümüzü qoruyaq? Aha, özümüzü yaratmaq üçün siz elə bu cür sual verdik ki, mən belə-belə addımı sonra yenə davam edəcəm. Əslində bizim auramıza təsir edən insanlardan uzaqlaşmaq nədir, mən bilmirəm. Yəni özümüzü qorumaq üçün nə edə bilərik? Həmin insanlar bilmirəm də kimdir. Ümumi söyləyəcəm. Bu bizim bir evdə yaşadığımız insanlar da ola bilər. Və yaş faktorumuz da var. Necə yaş? Mən bilmirəm də. Məsəl üçün Aysel, neçə yaşın var gözəlim mənim? Mənə yaşını söylə və misal olaraq nəyə görə yaşı soruşuram? Çünki ola bilər ki 17, 18, 19 olsun. Amma və yaxud da iş mühiti, evdimi? Bilmirəm də bu hansı bir mühitdir. Ancaq bizə enerji alanımıza negativ təsir edən insanlar olanda həmişə özünüzə söyləyin. O onun fikridir. O odur, mənəm. O onun fikridir. Bu mənim fikrimdir. Özünüzə deyin. Mən onun fikrini hörmət edirəm. O mənə məxsus deyil. Mən öz fikrimi hörmət edirəm. O mənə məxsusdur. Baxın, bu cümləni hər zaman özünüzə deyin. Baxın, kinə bürünmürsünüz. Diqqət etdiniz. Həmin o enerjinizi alan insanlara qarşı negativə bürünmürsünüz. Gördünüz ki, ani negativlik gəlir sizə, ayda, niyə belə deyirik, bütün əsəblərim oynadı, korlandı. Baxın, rol olaraq da göstərəm. Gördünüz, avtomatik sizə stop deyin. Stop. Bax, stop. Stop, stop, stop. Dalbadal denəm, qorxma. Stop deyin, stop, stop. Geç bir kənara, sakit, stop. Stop Nabat. Stop Aysel. Dayan. O onun fikridir. Mən onun həyatını yaşamamışam. Onun hansı etaplardan, hansı yaşanmışlıqlardan keçdiyini bilmirəm. Bu mənim həyatımdır. Mən öz gələcəyimi, hədəflərimi, xəyallarımı qurmaq üçün doğru yolda addımladığım əminəm. Mən Ayseləm. O filan kəsdir. O ola bilər ki, bu negativlikdə olsun. Ancaq mənəm. Bilirsiniz dostlar, bunu niyə edirik? Amma birdən bunun ikinci variantı, ağırlı variantı. Mənəm. Mənim həyatıma heç kim qarışa bilməz. Mən negativləri sevmirəm. Mən pozitiv olacağım bundan sonra. Mənə maraqlı deyil onun düşüncələri. İnanırsınız, batarıq. İnanın, əllə yaxlı batarıq. İnsan özünü yaratmağı üçün biz mütləq dərəcədə qızılla gümüşü ayırmalıyıq. Biz anlamalıyıq ki, gümüş gümüşdür, o özünə görə möhtəşəmdir. Qızıl qızıldır, o özünə görə möhtəşəmdir. Ağac ağacdır, o özünə görə möhtəşəmdir. Palçıq palçıqdır, o özünə görə möhtəşəmdir. Bəli, mən palçıqda olduğum zaman daha narahatam. Amma bu demək deyil, mən palçıqda hər daim olacam. Özü bilər palçığın. Mən gümüşə hörmət edirəm. O gümüşdür. Onun yaranması belə möhtəşəmdir. Amma ola bilər, amma mən qızılı seçirəm. Bilirsiniz, bunu nəyə görə söyləyirəm dostlar? Biz onu qəbul etdiyimiz zaman özümüzə doğru yönəlməyə başlayırıq. Buna buraxmaq deyirlər. Duyğusal bağlarımızdan bizi incidəcək yaşanmışdı. Məsələn, sosial şəbəkəni açırsınız. Gəlin sıradan bir misal çəkim. Açdı sosial şəbəkəni, biri görürsünüz ki, blogerlər falan da çox vaxt bundan şikayət edir qızlarımız. Bundan biz görürük ki, blogerlər falan şey paylaşır. Xeyr olayı bizdə var, onlarda var, bizdə yoxdur. Deyirlər, sual verirlər. Bilirsiniz, mən ona nə deyirəm? Ola bilər. Amma bu demək deyil ki, sən də bacarmayacaqsın. Sən də bəlkə elə bir yerdə uğur qazanacaqsan ki, gün gələcək. Bəli, ola bilər onun yaşında bacarmayacaqsan, onun yaşından 5-10 il sonra bacaracaqsan. Amma bu o demək deyil ki, onlar xoşbəxtdir, sən yox. Bəli, biz onların həyatına baxdıqca bizi acıdan başqa heç nə yaratmayacaq. Yəni, inanın, biz başqalarının həyatına baxdıqca mən kim olmaq istəyirəm sualından qaçacağıq. Biz bu suala cavab tapmalıyıq. Mən kim olmaq istəyirəm? Mən kiməm? Mənim dəyərim nədir? Mənim məqsədlərim nədir? Mənim arzum nədir? Mən necə bir nabat formalaşdırmaq istəyirəm? Mən özümü yaratmaq üçün ümumiyyətlə kim olmaq istəyirəm? Mən gecikməmişəm. Sadəcə mənim zamanım indidir. Ona görə isə negativ insanlar, pessimist insanlar, enerjimizi alan insanlar həmişə denir, o ona məxsusdur, bu mənə. O onun həyatıdır, bu mənim. O onun düşüncəsidir, bu mənim. Mən öz düşüncələrimə cavab deyəm. Ola bilər, o məni anlamasın. Amma mən özümü anlayıram və sevirəm. Bunu elə belə demirəm ha, dostlar. Ola bilər deyin. Ola bilər.
Mən gümüşlə qızılı qarışdıra bilmərəm, ola bilər. Mən gəlib, misal üçün, bir sual verəcəm dostlar. Siz yataq otağında yemək hazırlaya bilərsiniz? Bir sual verim. Yataq otağında yemək hazırlaya bilərsinizmi dostlar? Siz mətbəxdə, deyək ki, sözsüz ki, məcburiyyət olduğu zaman uşaqlar sönürsə, yataqdan gəlib peç qoymaqdan söhbət getmir də. O, əvvəlki dövrlərdə idi. Bizim vaxtımızdaydı onlar, mamalarımız toklu peçi bir otaqlara bildim elə mən. Bildim onu deyəcəksiniz. Bizim vaxtımızda var idi. Söhbət ondan getmir. Yəni, açıq baxaq. Həqiqətən baxaq. Biz o yataq otağında biz yemək hər daim hazırlaya bilərik. Bir olacaq, bu iki olacaq, üç olacaq. İnan insan yorulur. İnanın yorulur. Deyirsən ki, bir otağım olsun, bir mətbəxim. Amma mən girməm mətbəxdə bilin ki, rahat hazır edirəm, çıxıram. Və yaxud o mətbəxim ayrılsın biraz otağımdan. Mən bilim ki, ora mənim ən azından mətbəximdir. Bu bilirsiniz nəyə bənzəyir dostlar? Mən beynimin bütün güşəsini ondan bağlamayım. Ən azından bilim ki, mən bir balaca da olsa özümə məxsus orada çözələyəcəyim bir yerim var mənim. O qədər önəmlidir. Yəni, bilirsiniz nəyə bənzəyir dostlar? Biz inad eləmirik ki, mənim mütləq özümü yaratmalıyam. Mən mütləq keçmişi buraxmalıyam. Mən mütləq və mütləq hər nə olursa olsun gələcəyimi qurmalıyam. İndi, bugün, bu dəqiqə, bu saat. Elə bir şey yoxdur. İnsan özünü yaratmağı üçün addım-addım gedir, dama-dama gedir, arzulayaraq gedir, xəyal quraraq gedir. Burada iPhone adlı olaraq yazıb, adı tam bilmədim ki, nənə deyirdi, əlini vurma. Bəli, bizim o vaxtlarda onun da var əslində, fərqi yoxdur. Yemək hazırlayın, bizə deyirlər ki, əlini vurma. Burada yazılarını oxumaq istəyirəm. Mən keçmişdə qaçırdığım, deməli, ümid edirəm, düzgün doğru yerdim. Aha, özümün ən mükəmməl versiyasını axtarım. Aha, bax Könül. Gülüm mənim, Könül deyə səslənəcəm. Biz özümüzün ən mükəmməlini axtardıqca bizim həqiqi özümüzü görməyəcəyik. Bunu sizə saf və sidq ürəklə söyləyirəm. Bir psixoloq olaraq söyləyirəm, bir qadın olaraq söyləyirəm, bir ana olaraq söyləyirəm. Biz ən mükəmməl, baxın, indiki dövrdə bizim problemimiz budur, ən mükəmməl. Hamımızda olur bu. Biz ən mükəmməli axtardıqca biz xoşbəxt olmaqdan vaz keçəcəyik. Əgər ki, uşaqlığımıza baxın, palçıqdan yemək hazırlayacaq qədər olan insan, palçıqdan belə xoşbəxtlik uman, yəni xoşbəxtlik tapan bir insandır. Bir sorma, balaca bizim vaxtımızda, indi də var, şirin quş deyildilər də, indi belə əslində şey demirəm, bu xoruz olan konfetləri söyləmirəm, indi də var onlar satışlar, hər biri var satışlar, sözsüz ki, bizim dövrümüzdə daha maraqlıydı onlar, o vaxtki vaxtlarda. Biz həyəcanla qaçırdıq marketi, onu alırdıq. Təsəvvür edirsiniz ki, yəni biz onu belə alanda, necə uşaq vaxtı bir balaca bir şey alanda xoşbəxt olurduq, dostlar. Biz necə balaca vaxtı marketə girib bir kukuruzu götürəndə xoşbəxt olurduq ki, mənimdir. Baxın, mükəmmələ qaçsaq nə olacaq? Bu da mənim olsun, bu da mənim olsun, o da mənim olsun, bu da mənim olsun. Və bir dönəmdən sonra biz görəcəyik ki, bizə yetmir. Yetmir, çünki mükəmməli istəyirik. Amma mən o kukuruzu alıb orada, çıxıb oradan aldığım huzura baxsam, mən gələn dəfə marketə girib bir başqa şeyin dadına baxacam. Sonra bir dönəm keçəcək, ikisini bir yerdə alacam. Sonra keçəcək bir dönəm heç bir şey almayacam. Sadəcə girib marketə dolanıb çıxacam. İnanın ki, bizim duyğularımız da belədir, dostlar. Biz mükəmmələ yönəldiyimiz müddətcə mən kiməm sualına baxmayacaq. Mən mükəmmələm baxacaq. Yəni, mən burada bilsin nə edəcəm? Bir dənə, məsal üçün deyəcəm, mənim qolumda hal-hazırda rəfiqəmlə mənə verən, mən hər zaman qolumda olur, bu diqqət əsas görərsiniz. Belə bir qolbaq var, mənim üçün bir, nə bilim, dua edib falan edib mənim üçün ki, bir bacımın Allah işini alan da eləsin falan, eləsin rəfiqəmdir mənim, 25 ili rəfiqəmdir, sinif yoldaşım olub. Mən bunu çıxartmıram qolumdan, hər zaman mənimlə olur. Mən buna yetinməsəm, dostlar, təsəvvür ki, mən deyirəm ki, bunun daha da böyük olsun. İstəmək başqa. Amma ona doğru aşırı dərəcədə mükəmməliyyətçilə yönəlib özümüzü orada incitmək başqa. Belə söyləyəcəm. Bir növü, mən hər gün kim olmaq istədiyimə baxmaq yerinə, yəni bir növü mən keçmişdən qaçmıram. Keçmişimi qəbul edirəm, onun üzərindən yüksəlirəm seçmək yerinə. Mən
Keçmişimi də görmürəm, indimi də görmürəm. Mən dümdüz mükəmməlliyə baxıram. Yəni bundan var, bir dənə də 7-8 dənə ondan olsun. Bu dəqiq olsun, bu saniyə olsun, indi olsun. Və biz görürük ki, olmadıqca yoruluruq, olmadıqca yoruluruq, olmadıqca yoruluruq. Və biz çünki özümüzü qəbul etmək yerinə ən çox özümüzü incitməyi seçirik. Deyərlərini oxumağa çalışacağım. Mən keçmişdə qaçırdığım şansı deyil də addım atmağa gecikdiklərim üçün arada peşman oluram. Normaldır. Normal zaten. Biz yaşaya bilmədiyimiz şeylərə görə peşman olmamız normaldır. Özümüzü kefsiz etmemiz normaldır. Bəzən durğunlaşmamız normaldır. Acı yaşamamız normaldır. Kənara keçib hönkür ağlamağımız normaldır. Bizim acılarımızı içimizdə bastırmayıb bəzən bir döşəkçəyə deyim, üzümüzü sıxıb möhkəm şəkildə qışqırmağımız normaldır. Bir kənarda oturub belə deyəcəm, bir durğun bir şəkildə özümüzü izləməyimiz və yaxud görəsən mən kiməm sualını verməyimiz normaldır. İnanın normaldır. Amma bu aylarla çəkərsən, bu illərlə çəkərsən, bu peşmançılıq davam edərsə, bu bizi qara bir quyu kimi bizi özünə çəkməyə başlayacaq. Biz görünməz olacaq. Baxın, bu əl görünməz olduğu kimi. Və biz o qara quyunun beynimizin içərisində baş verən mübarizə və mücadilənin bataqlığından yoğrularaq depressiya, stres, yəni bizi təşvişə aparacaq qədər, o obsesiyaya bağlayacaq qədər bizi incitməyə başlayacaq. Ona görə, bəli, peşman ola bilərik. Amma bunu özümüzə, həmişə bir şeydən peşman da özünüzə bunu deyin. Deyin, mən qəbul edirəm. Qəbul edirəm. Yaşadıqlarım və yaşamadıqlarımı da qəbul edirəm. Rica edirəm, yanınızda bir qələm, kağız bir şey varsa bunu qeyd edin. Mən yaşadıqlarımı və yaşamadıqlarımı da qəbul edirəm. Mən etdiklərimi və etmədiklərimi də qəbul edirəm. Bəzi şeylər mənim iradəmdə, bəzi şeylər mənim iradəmdən kənar idi. Bəli, mən bunu da qəbul edirəm. Mən özüm də təkrar edirəm, sizinlə bir yerdə. Bəli, mən ola bilər ki, bəzi şeyləri bacarmadım. Bəli, ola bilər. Mən insanam, mən mükəmməl deyiləm. Mən insanam, səhv edə bilərəm. Mən insanam, yenidən yarana bilərəm. Mən insanam, yenidən var ola bilərəm. Mən insanam, səhv edib səhvimdən dərs çıxarda bilərəm. Bəli, mən edə bilmədiklərimin peşmançılığını çəkə bilərəm. Amma bu o demək deyil ki, mən edə bilmədiklərimi bundan sonra edə bilməyəcəm mənasına gəlir. Mən 30 yaşında da gəncəm, mən 40 yaşında da gəncəm, mən 50 yaşında da gəncəm, mən 60 yaşında da gəncəm, mən 70 yaşında da gəncəm. İnsan hər yaşında özünü yarada bilər. İnsan hər yaşında yenidən yoğrulub, yenidən var ola bilər. İnsan bir növü mən kiməm sualının cavab tapdıqca, özü ilə güzgü qarşısına keçib məşq etdikcə, özü ilə ünsiyyətə girdikcə, o içindəki uşağa və yaxud o keçmiş yaşadıqlarını qəbul edib, onun üzərindən özünü yoğurduqca, daha çox özünü tapmağa başlayır. Digərlərini oxuyaq dostlar. Atama bənzəmək istəyirəm, hətta bənzəməklə qalmamışam onun kimiyəm. Aha, ola bilər Layla gülüm. Niyə də olmasın? Ancaq gücümüz yetən qədər atamıza bənzəsək də özümüz olmaqdan da vaz keçməyək. Bu çox önəmlidir. Özümüz olmaqdan vaz keçməyək. Çünki nə qədər çox bənzəsək də biz əsl özümüzü istəmədən itirə bilirik orada. İtirməyin. Belə deyəcəm də, meşəyə girdinizsə, meşənin əslində insanlardan yox, heyvanlardan da ibarət olduğunu unutmayın. Yəni orada heyvanlar var, anladınız? Yoxsa şəhərə girdinizsə, anlayın ki, şəhərdə təkcə siz yaşamırsınız, başqa insanlar da yaşayır. Misal üçün, bir sosial mühitə girdinizsə, orada təkcə siz yoxsunuz, başqa bir insanlar da var. Yəni biz özümüzü orada itirməməliyik. Biz orada tam köklənməməliyik. Mən bunu belə açıqlayacağım. Səhnədə rol alan aktyor və aktrisa səhnədən düşdükdən sonra özü olmağa başlayır. Mən səhnədə hər hansı bir obrazı canlandırıram. Səhnədən düşəndən sonra mən yenə batım. Baxın, bu ona bənzəyir. Sonra, məncə hər kəsin özünə məxsus istək və bacarıq sahələri var. Eləsi var, ev işlərində özünə rahatlıq tapır. Eləsi də var, hansı var? Bəli. Nəyə görə yeməkdən dedim? Çünki bilirsiniz nəyə görə? Ən sadədən başlayıram. Çünki heç kəs mükəmməl deyil. Heç kim mükəmməl deyil. Heç kim mükəmməl ola da bilməz. Mümkün deyil bu. Mükəmməllik deyilən bir şey yoxdur. Varoluş deyilən bir şey var. Dindən yoğulmaq var. Özümüzü anlamaq var. Özümüzü dərk etmək var. Numerologiya uyğun davranmaq nə qədər düzgün olar.
Bu artıq sözsüz ki bir inancdır. Əgər o inanc sizə uğur verirsə, özünüzü yaxşı hiss elətdirirsə, nə gözəl. Uğur gətirirsə, nə gözəl. Bəs müəllimin yersə ağırdasa, bir dərsdə neçə tələbənin halı dəyişir. Bunu mən hiss etmişəm. O zaman nə edək üstümüzə, nə gəzdirək. Həmin müəllimənin nəyə görə aurası ağır gəlir, ona baxın. Nəyə görə bu dərəcədə incitir? Bax, sual bir daha deyirəm. Həmin müəlliməni özünüzə sual verin. Həmin müəllimənin aurası mən niyə ağır gəlir? Daxildən bir səs gələcəkdir. Həqiqətən insanın içində bir səs olur. Çünki ona görə ki, müəlliməm bizi çox incidir, müəlliməm bizə sərt davranır, çox davranır, dərsimi tez-tez soruşur, kiməsə mi bənzədirsiniz, kimisə mi xatırladır, nəyi sizdə oyadır, buna baxın, mütləq, mütləq və mütləq. Və ən önəmlisi, o bir uşaqlar üçün biz artıq burada könülə cavab deyirik də gülüm. Mən burada könülə cavab olduğum üçün könülün üzərindən deyəcəm. Sonra nə edək? Heç nə. O onun öz aurasıdır. Mən bura dərs öyrənməyə gəlmişəm. Mən müəllimin həyatının necə olduğunu bilmirəm. Müəllimin nələr yaşadığını bilmirəm. Mən bilmək də istəmirəm və yaxud istəsəm də özümə götürmürəm. Mən mənə cavab deyəm və öz duyğularıma cavab deyəm. Bu çox önəmlidir. Biz nəyə bənzəyir? Onu da olduğu kimi qəbul edirik, özümüzü də. Bax, belə deyəcəm, ən qısa, konkret gedirəm də tez nəticə üçün bir balaca lakanik olaraq getməyə çalışıram. Sözsüz ki, bəzi şeylər var ki, terapiyalar gedilir, danışılır. Mən balaca da olsa bir ipucu, az da olsa kömək ola bilirsə nə gözəl. Mən bəzən deməli, produktiv olaraq bəzən heç etmək istəmirəm. Olur, biraz öncə mən bunu cavabladım əslində, bu normaldır. Amma bu uzun vadəli çəkirsə, demək biz depressiya yaşayırıq, və biz stres yaşayırıq, və biz gərginlik yaşayırıq. Bu uzun çəkməsi daha gözəl. Bizim yaşımızı soruşdunuz. Sizin yaşınız neçədir? Mən söylədim. 93-cü ilə mən bunu söyləmişdim. 32 yaşım var mənim. Mənim bir sualım olacaq. Cavablasan sevinərəm. Mən bacara bilmərəm. Bəlkə dev qorxaram. Qorxaraq istədiklərimi, istəklərimi etməkdən çəkinirəm. Bu da məni dala atır çox. Belə deyəcəm. Nəyə görə qorxuruq? Uşaq vaxtı bizə çoxmu deyiblər, etmə, bacarmarsan, eləmə, alınmaz. Belə deyəcəm, yəni uşaq vaxtı nələr baş verib? Kim səni qorxudub, kim sənin etdiklərindən sonra səni etməməyə daha çox vadar eləyib. Yəni, durmusan əlinə bir işi almışsan, edəsən, deyiblər, dəymə, bacarmazsan, eləmə, alındırmazsan, əlindən bir iş gəlmir, heç bir şey edə bilmirsən. Baxın, keçmiş. Niyə mən oradan gəlirəm? Bu bilirsiniz, niyə keçmişə toxunuram, dostlar? Çünki mən əgər bir marketə girirəmsə, bu market olmamışdan öncə, mən bir binaya girirəmsə, bu bina olmamışdan öncə, bunun betonu tökülüb, bunun ən önəmli yer qazılıb, beton tökülüb, dəmirlər qoyulub, kərpiclər yığılıb, sonra bu bina yığılıb. Bina toparlanıb, tam olduqdan sonra onun aşağı məhəlləsinə market açılıb. Yəni, heç kim fundament olaraq 20 neçə, 10 neçə, 30 neçə yaşda dünyaya gəlməyib. Bizim təməlimizdə yaranan hekayələrimiz var. Bizim fundamentimizdə yaranan hekayələrimiz var. Biz onların fərqinə varmalıyıq. Biz onları barışıb, bağlayıb, anlayıb, qəbul edib, sevib, sevələyib, onun üzərindən özümüzü yaratmalıyıq. Yəni, mən marketə girib binanı bəyənməməzlik eləyə bilmərəm. Yəni, bir növü belə açıqlayacağım. İnsan özünün təməlindəki yaşanan hekayələrə baxıb, oradan kiçik-kiçik gözünü toparlamaqdan, oradan özünü yoğurmaqdan vaz keçməməlidir. Qorxularım mı var? Kiçik-kiçik addımlar, balaca-balaca addımlar. Gündə 5 dəqiqə ayır ona, 3 dəqiqə ayır, 10 dəqiqə ayır. Amma əsas odur ki, et. Deməli, olgunlaşma əlamətləri məncə peşman deyiliksə deməli, hələ də dəyişmirik. Əslində, olgunlaşmaq dediyi insana görə bu dəyişən bir şeydir Xədicə. Belə açıqlayacağım bunu. İnsan var ki, 16 yaşından olgunlaşır, insan var 14 yaşından olgunlaşır, insan var 25-də, insan var 35-də, insan var 40 neçədə. Yəni, bu insana görə dəyişən bir şeydir. Ancaq olgunlaşmaq bu demək deyil. İnsan var olgunlaşır. Misal, əvvəl gülüb danışan biri deyildi. Həyat onu yaşadığı hekayələrdən sonra fərqinə vardı. Dikəsinə gülüb danışan bir insan olmayıbmış. Amma daxildə belə bir gülüb danışan bir insan var və onu yaratmağa başlayır və olgunluğa çatır ki, mən həyatda gülüb danışıb əylənmək istəyirəm. Sevdiklərimlə vaxt keçirmək istəyirəm. İnsan var ki, çox aşırı fədakardır və həmin aşırı fədakarlığı özünü yaratmaq, bunların hamısı özünü yaratmağın içərisində daxildir, dostlar. Bunların hamısı özünü yaratmağın içərisində daxildir. Dəyişmək çox zaman qorxu yaradır. Amma o yaranandan sonra insanda azadlıq yaradır. Yəni, dəyişməkdən qorxmaq
qorxusunu yavaş-yavaş dama-dama aşdıqca biz bacarmağa başlayırıq. İnsanlar, belə deyəcəm, biz hər etapın, dövrün sonuna gəldikcə yenidən yoğrulur, yenidən doğulur. Yəni, mən olğunlaşmağım mənim fərqli ola bilər, mən aşırı fədakaram, olğunlaşdım, həyata baxış bucağım dəyişdi, gördüm ki, mən aşırı fədakar olduqca insanlar məni anlamır, biraz durmağa başladım. Və yaxud çox sərt biriyəm, mən gördüm ki, insanlar məni anlamırlar, mən sərt olaraq mənə daha kobud davranırlar, misal olaraq söyləyəcəm və mən artıq get-gedə o sərtliyi yumuşatmağa başlayıram. Yəni, belə açıqlayacağım dostlar, hər nə olursa olsun, biz baxış bucağımızı dəyişdikcə özümüzü yaratmağa başlayırıq. İndi sizə bir sual verəcəm. Sizcə siz özünüzü hardan özünüzü yaratmağa başlamalısınız? Özünüz deyəndə bu önəmli deyil ki, şaxəli qollu budaqlı olsun. Ümumiyyətlə, hardan başlasaz, hansı duyğularınızdan özünüzü yaratmaq istərdiniz? Hansı peşədə özünüzü yaratmaq istərdiniz? Kim olaraq əslində özünüzü yoğurmaq istərdiniz? İstər belə deyəcəm, xasiyyət və xasiyyətcə, istər peşəcə, harda özünüzü yoğurmaq istərdiniz? Bunu cavablayın. Artıq yavaş-yavaş sonlanaq və yazıları oxuyun. Bəs özünün qapanma necə edək ki, özünün qapanma olmasın? Fikir bildirəndə həyəcanlı olan, fikrimi çatdıra bilmirəm və qazanıram, fikir demək istəmirəm. Bu niyə belə olur? Yenə də deyirəm, əzizə, demək ki, böyük ehtimal bizim məktəb dövründəmi, bağça dövründəmi, ev vaxtımızdamı, biz öz fikrimizi ifadə edəndə çox ağzımızın üstündən belə vurulur da desək ki, fikri ifadə eləmə sakit dur. Və biz fikrimizi ifadə etmək başladığımız zaman bizdə qorxular yaranmağa başlayır. Və biz düşünürük ki, fikrimi ifadə edəcəm, mənim sözüm məndə qalacaq. Və mən fikrimi rahat şəkildə ifadə edə bilməyəcəm. Bir növ qorxular yaranmağa başlayır. Birdən fikrimi ifadə edirəm, ya da ki, o qədər fikrimizi ifadə edəndə qarşımızdakı insan bizə qışqıraraq sərt şəkildə cavab verib ki, və qışqıraraq sərt şəkildə cavab verdiyinə görə biz evdə ki, bizim qarşımızdakı insan avtomatik şuurda yaşanan hekayələr ayağa qalxır. Biz fikirləşirik, cavab verəcəyik, mənim qarşımdakı insan mənə qışqıraraq istəməyə başlayacaq. Və yaxud bundan əlavə, deyək ki, mən fikrimi, düşüncələrimi ifadə edəndə eşidilmirdim. İnsanlar mənə qulaq asmırdılar. Və bir dəfə məktəb vaxtı deyək ki, misal çıxdım mən daskaya, müəlliməyə sual verdim, müəllimə mənə sərt şəkildə cavab verdi. Misal olaraq deyirəm, hələ dostlar, bu nümunəsi çoxdur. Mən müəlliməyə sual verdim və yaxud yerimdə oturmuşdum, müəlliməyə sual verdim, müəllimə mənə cavab vermədi. Mən uşaqların içərisində özümü sınmış, qırılmış hiss etdim, utandım və o gündən bu günə mən heç kimin yanında nə sual vermirəm, nə danışmam, nə fikrimi ifadə etmirəm. Edəndə də qorxuram ki, birdən həyəcanlanıram ki, nəysə baş verər. Bunu aşmaq üçün nə etməliyik? Mütləq dərəcədə fikrimizi ifadə edəndə unutmamalıyıq. Biz yetkin bir insanıq. Yetkin bir insanın rahat, dürüst və azad bir şəkildə fikrini ifadə etmək haqqı var. Qarşımızdakı insanın qəlbini, ruhunu, canını incitmədən. Mütləq dərəcədə. Yox, qarşımızdakı insan bizi incidirsə, sözsüz ki, orada artıq mövzu dəyişir. Amma yox, sadəcə fikrimizi ifadə ediriksə, həyəcanlansaq da daxilindəki özünlə söhbət et. Sakit ol denən əzizə, sakit ol denən nabat, sakit. Özünlə həqiqətən sakit. Nəfəs al denən, sən fikrini ifadə edəcəksən. Ola bilər bunu bacarmadım uşaq vaxtı, ola bilər bacarmadım məktəb vaxtı. Amma addım-addım, dama-dama bacaracaqsan, edəcəksən, sakitləş. İnanırsınız, özünlə ünsiyyət qədər möhtəşəm bir şey yoxdur. Mən bunu hər zaman edirəm. Həqiqətən deyirəm dostlar, mən səhnəyə çıxdığım zaman həyəcanlı özümə söhbət edirəm. Nabat, həyəcanlanma. Nabat, bu sənin hər zaman çıxdığın bir səhnədir. Sən orada var olursan, sən orada yoğrulursan, sən orada nəfəs alırsan, həyəcanlanmayacaqsan, sakitləş və məni dinlə. İnanırsınız, mənim həyəcanım gedir. O qədər önəmlidir insanın özü ilə söhbəti. Özünü yaratmaq üçün insan daxilindəki duyğuları yaz, kağız götür yaz. Nədən qorxursan, niyə qorxursan, nədən həyəcanlanırsan, niyə həyəcanlanırsan, o həyəcan səni hiss elətdirir, baş versə nə olar, baş verməsə nə olar. Bir növ özümüzlə danışdığımız zaman biz bunlara doğru addımlayırıq. Belə söyləyəcəm, bizim köhnə bizliyimiz olmasaydı, indiki bizi yarada bilməzdik. Mən köhnə halından indiki halı yaratmağa doğru gedirəmsə, demək ki, mən onu keçmişə borcluyam. Ona görə heç bir zaman yaşadığınız hekayələrə qarşı agresiv olmayın, qəddar olmayın. Onu sevin, sevəlin, alın, tutun əlinizə. O deyir, sizə məxsus olan bir şey kimi sahiblənin. Nəinki də ona qarşı sərt və qəddar olmağa çalışın.
Deməli, bir sual verim. Mən ətrafıma qarşı davranışım, düşüncə tərzim olğun və daha düşüncəli olur. Ətrafıma qarşı davranıram, amma içimdə böyüməyən bir qız var. Bu arada aldığım əşyalar, maraq dairəm biraz fərqli olması ilə hiss olunur. Amma ətrafımdakı hamının dərdi mənə böyük artıq deməkdir. Ətrafımdakı hamının dərdi mənə artıq böyük deməkdir. Deməli, belə söyləyəcəm. Biz, yenə də deyirəm, ideal olacaq deyə bir şey yoxdur dostlar. Ola bilər ki, Aytən, sənin həyatında, sənin maraq dairən olaraq, necə deyim, uşaqlığında tamamlanmamış, çox dərinə girməyəcəm. Uşaq tamamlanmamışdır, tamamlanmış da ola bilər. Ruhsal olaraq səni aldıqların sənə yaxşı da gələ bilər. Yəni, bu səni incidirmi? O aldığın maraq dairən az fərqli olması, hiss olunmasını səni incidirmi? Səni incitmirsə, sənin ruhuna zərər vermirsə, sənin sağlığına zərər vermirsə, olduğun Aytən olmaqdan vaz keçmə. Sadəcə onu biraz inkişaf elətdir, istəyirsənsə. Və burada bir cümlə yazırsan. Amma ətrafımdakı hamının dərdi mənə böyük artıq deməkdir. Yəni, doğru anladımsa, yəni ətrafındakı insanların dərdini görürsən və deyirsən ki, böyük. Aytən, doğru mu? Doğru mu anladım mən? Bunu rica edirəm, onu açıqlayardım. Mən ixtisasımı dəyişməyə qərar verdim. Ona görə hal-hazırda kursa gedirəm. Bundan başqa ingilis dilini inkişaf etməyə çalışıram, amma kiçik bir uğursuzluq mənə deyəsən bacarmayacağam deyə motivasiya düşürəm. Bunu necə idarə edim? Biz mükəmməl deyilik. Ən möhtəşəm cümlə. Mən mükəmməl deyiləm. Fatimə, bunu özünə söylə. Mən bacara da bilərəm, bacarmaya da bilərəm. Düşə də bilərəm, yenidən qalxa da bilərəm. Mən ola bilər ingilis dilini 5 ay çatdırmayacağam, 1 ilə çatdırmayacağam, amma 2 ilə öyrənəcəm. 1 il yarım öyrənəcəm. Ola bilər biraz gec olacaq, amma alınacaq. Ola bilər ki, mənim yaşadığım hekayələr və yaxud dil öyrənmə qabiliyyətim digər insanlara nisbətən fərqli ola bilər. Mən hamı deyiləm. Mən heç anamın kopyası belə deyiləm. Mən atamın belə kopyası deyiləm. O qədər önəmlidir dostlar. Biz mükəmməl deyilik. Bunu qəbul edin. Mən insanam. Mən gecikə də bilərəm, gecə öyrənə də bilərəm, gec qala da bilərəm. Baxın, buna görə vurguladım. İndiki dövrdə mükəmməliyyətçilik çox ötürülür. Niyə? Çünki bizim sosial şəbəkədə gördüklərimiz budur. Mükəmməl deyilik. Biz incinə də bilərik, qırıla da bilərik, amma var o halımıza ki, var olsun ki, o halımıza ki, yəni daha möhtəşəmdir ki, biz oradan yenidən qalxırıq. Belə deyəcəm, ürək döyüntüsü kimi. Tap, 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 tap. Yəni, ritmik olaraq dalğalanmalar baş verir. Düşürük, qalxırıq, bəzən duruqlanırıq, düşürük, qalxırıq, bəzən sürətli olur, bəzən dayanırıq, bəzən yenə dayanırıq, yenə qalxırıq. Yəni, ritmimiz belə bizim döyüntüsündə o mücadilədən vaz keçmirsə və tap bizi ayaqda saxlamaq üçün çaba verirsə, o bəzən səsi gəlib, bəzən dayanırsa, demək biz mükəmməl deyilik. Demək ki, biz həyatda amma çox möhtəşəm varlığıq. Yəni, düşdün, gördün ki, bacarmayacaq düşünsə, demək stop. Özü stop elə Fatimə. Çox önəmlidir əslində bu. Mən insanlara olan inamımı düzəltməyə çalışmaq istərdim. İnanıram, tanısam da, tanımasam da, amma hər dəfə əziyyət çəkirəm. Deməli, aşırı fədakarlıq edirik. Aşırı fədakarlıq ediriksə, biz orada artıq insanlara qarşı aşırı fədakarlıq etməkdən vaz keçməliyik. Yəni, mən Aytən olaraq insanlara inamımı düzəltməyə çalışıram. Çox inanırsan, çox fədakarlıq edirsən, çox cəfakeşlik edirsən, çox yanlarında olursan və onların yanında, misal anladığıma görə, yanlarında çox olduğu üçün, çox fədakarlıq etdiyin üçün artıq bir növ o insanlar böyük ehtimal uşaq vaxtı çox anlayış, çox diqqət, çox dəyər göstərilməyin istənilib, ya da ki, elə bir yerdə olmusan, böyümüsən ki, çox fədakarlıq edərək sevilmisən, çox anlayış göstərərək sevilmisən, artıq bu sənin bədəni və ruhuna hop ki, mən fədakarlıq etdikcə sevilirəm, çox inandıqca sevilirəm, onların yanında olduqca sevilirəm, amma unutma, hər kəs bizi sevəcək deyə bir şey yoxdur gülüm. Məni də elə. Mən hər kəs sevəcək deyə bir şey yoxdur. Bizi hər kəs sevəcək deyə bir şey yoxdur. O anda unutma ki, mən hər kəsin yanında olacağam deyə bir şey yoxdur. Hər kəs mənim yanında olacaq deyə bir şey yoxdur. Mən hər kəsə inanacağam deyə bir şey yoxdur. Və hər kəs mənə inanacaq deyə bir şey yoxdur. Bəzən durul. Bəzən sadəcə durul. Bəzən nötr ol, monoton ol. Bəzən dur, dayan. O serialdakı forma kimi saçımızı burmalayıb durğundur. Bax, bunun kimi bir şeydir əslində. Fatimə xanım, ingilis dili olan dərslərə qoşula bilərsiniz. Çox sadə və sürətli. Aha, bax, görsən, Günlarə qızımızdan kömək gəlir. Əslində, yox, çünki bu halında məmnunam, amma ətrafımı bu şəkildə qəbul edə bilmir məni. Aytən, ətrafındakı insanlar nəyə görə səni qəbul etmir? Buna bax. O məndə yox ki, bax ki, onlara görə dəyiş.
nə baş verir səndə? Sənin olduğun halın sənin üçün xoşdursa, demək ki, ətrafındakı insanların, yəni hamısı ola bilməz bu belə olsun. O insanlar niyə sənə o cür fikir? Demək sənə nəsə işarə verir. Misal üçün, işarə verir ki, o insanlardan uzaq durasan. Ya da ki, aşırı fədakarsansa, o fədakarlığı həyat sənə insanların dilindən işarət verərək o fədakarlığı toparlayasan. Baxın, bu da İzah bu edə özü. bilərəm. Tamam. Aycan, buyur. Ayten, sən görüm, buyur gözəl. Ben, belə deyim, əslində, məsələn, yeni tanış olduğum bir insan varsa, məsələn, bu insan mənə niyə yalan danışsın kimi baxıram. Yəni, niyə oyun oynasın, niyə yalan danışsın. Yəni, ətrafımda problem əslində budur. Anladım gülüm. Təşəkkür edirəm səsli şəkildə söylədiyin üçün. Güldənəm, belə deyəcəm Ayten, ətrafımızdakı insanlar bizə yalan da danışa bilər. Bax, bunu qəbul etdiyin zaman qalib olacaqsın. Yalan danışa bilərlər. Niyə görə bunu deyirəm? Bunu etdiyin zaman qarşımızdakı insan bizi yalan deyir, artıq bu təəccüblənmirik. Və bütün sözümüzü, sirrimizi, saflığımızla ona sunmuruq. Mehriban ol, insancıl ol. Misal üçün, mən hər zaman söyləyirəm, mən özümü yaratmamışdan öncə nabat olaraq, mənim hər zaman bir nabat modelim olub. Gülən, danışan, söhbətləşən, cıvıl-cıvıl, insanlarla ünsiyyət quran. Mən bunu bir təlimlərimizdə də söyləmişdim. Məni ətrafındakı rəfiqələrim, qohumlarım, tanışlarım bilirlər ki, nabat gülən, danışan, ünsiyyətçil, insanların yanında olan və emotiv, yəni empati qabiliyyətim yüksək, emotivliyim var mənim. Və empati qabiliyyətim yüksək olduğu üçün mən insanların yanında olmağı, ona dəstək olmağı sevirdim. Və gün gəldi, zaman gəldi, ətrafdakı insanlar tərəfindən müəyyən yeniyetməli yaşında bəzi insanlar tərəfindən qınalmağa başladım, bəziləri tərəfindən sevilməyə başladım, bəziləri dedi ki, xeyr, çox fədakarsan, çox mehribansan, çox gülərisən, böyük ehtimal yalandan edirsən. Ancaq mən anlata bilmədim ki, o mənim huyum budur, suyum budur. Yəni mən 4 yaşından beləyəm, 3 yaşından beləyəm, 5 yaşından beləyəm, anamla da beləyəm, atamla da beləyəm. Və mənim bir ən yaxın rəfiqəm, hansı ki bu qolbağı alan rəfiqəm, canciyərim, sinif yoldaşım, bizə gələndə, o da bizə gələnə qədər elə düşünürdü. Gəldi, gördü ki, mən anamla da beləyəm, atamla da beləyəm, anam da belədir mənim, atamla da belədir mənim. Biz quruluş və xarakter yapı olaraq bu cür gülən, danışan, söhbətləşən, zarafatlaşan, zarafata meyilli, nə bilim, cıvıl-cıvıl bir xassiyyətim mənim evdə də var. Yəni bu dəyişən bir şey deyil. Sonra bir dönəm mühit oldu, mən bu nabatı saxladım, gizlətdim, bildirmədim. Ancaq saxladıqca, gizlətdikcə mən daraldığımı, sıxıldığımı, boğulduğumun fərqinə vardım. Baxın dostlar, mən bunun fərqinə vardıqca mən anladım ki, mən nabat olaraq, mən nabatı çox gizlətdim. Axı mən bu deyiləm. Mənim bədənim düşdü, immunitet, çünki mən gülə bilmirdim, çox əylənə bilmirdim. O nabatı göstərəmir, göstərəndə qınanacaqmı, qınansam nə deyəcəklər mənim haqqımda, bunu belə. Sonra mən 26-27 yaşlarımda artıq mənim bu 5-6 ilim aldı, yəni 26-dan öncə 5-6 ilim aldı mənim bu nabatı gizlətmək və mən 26 yaşından sonra mən oturub bir anda düşündüm ki, nabat sən 5-6 ildir xəstələnirsən. Sən 5-6 il sənin immunitetin çökür, bədənin düşür. Çünki sən o nabatını gizlədirsən. Gülən, danışan, zarafatlaşan, insanlara qarşı sevgi göstərən, dəyər göstərən. Bu deməkdir ki, hər çatana canımsan, ciyərimsən, gəl başımın üstündə yerin var, sən mənim üçün çox dəyərlisən. Yox, qətiyyən. Bu bilirsən nə deməkdir Ayten? Bu ondan ibarətdir. Yəni mən nabat olaraq, məsəl üçün yanından biri keçir, ola bilər, salam desəm, salam xanım, salam buyurun atam. Bizdə anam gibi Bakılı olacaq. Onlarda bir atam sözü var. Misal üçün atam, anam istifadə edirlər. Bakılılar varsa burada bilirlər. Bir çox bölgələrimizdə də var, səhv etmirəmsə bu. Yəni qardaşım kimi gördüyüm insanlara, bacım kimi gördüyüm, misal üçün anam, misal üçün deyim, ümumiyyətlə atam, anam sözünü işlədərəm. Deyirəm qızlarımıza gülüm, gül dənəm deyə səslənərəm. Mənim yanımda olan gənclər bilirlər. Bir dönəm keçid olsa təsəvvür edin ki, mən artıq nə etməyə başladım və mən əsl o nabatı, yəni mən buyam. Amma nə etdim Ayten? Zaman artıq məsafə qoymağa başlayın. Öncə məsafə. Mənim insaniyyətliyimin, dəyərimin həqiqətən qədrini bilənlərə bunu sundum. Qədrini, dəyərini bilməyənləri isə özümdən nisbətən uzaq tutdum. Baxın, budur önəmli. Siz artıq sizin qədrinizi, dəyərinizi bilənlərə bunu sunacaqsınız. Qədrinizi, dəyərinizi bilməyənlərə uzaq tutacaqsınız. Sadəcə xoş gördük deyib, gülümsüyüb, qədrinizi, dəyərinizi bilməyənlərdən uzaq duracaqsınız. Amma yenə də olduğunuz halından vaz keçməyəcəksiniz. Xoş gördük. Bitti. Amma sizin qədrinizi, dəyərinizi bilən xoş gördük deyəcək qədər özünüzü onunla bərabər xoşbəxt hiss edəcəksiniz. Baxın, budur dərs. Ayten gülüm, dərs budur quzum. Sən artıq demək ki, bundan sonra nə edəcəksən? Qarşındakı insanlara hər zaman güvənmək yerinə deyil,
Bəli, onlar da səhv edə bilər, onlar da mənə yalan deyə bilər deyə düşünüb, kim də qəzəb, nifrət güdmək yerinə deyil, sadəcə və sadəcə məsafə saxlayıb insanlara yerinə görə güvənməyə bacaracaqsan. Bax, bunu həyat sənə göstərməyə başlayır əslində yavaş-yavaş. Salam axşamınız Xeynəbat xanım. Bəs əgər məndən mükəmməllik tələb edilirsə, bu zaman biz mükəmməl ola bilmərik, qeyri-mümkündür. Biz mükəmməl olursa yəni batarıq. Biz çökərik, biz ağrıyarıq, bizim immunitetimiz düşər, bizim canımız düşər, biz stres, əsəb, depressiya hamısını yaşayarıq. Biz mükəmməl mümkün deyil, heç kim mükəmməl deyil. Amma biz, necə deyim, daxili dünyamızdakı bizi rahat şəkildə yaradır. Mükəmməl deyilən bir şey yoxdur. Yəni, nəyə görə deyirəm dostlar mükəmməl? Mükəmməliyyətçilik insanı incidir. Hansı yaşda olursunuz? Bir dənə düşünün bir anlıq. Son olaraq bir sual verəcəm sizə. Mükəmməl olmaq üçün sizcə azmı yol qət olmalı, çoxmu yol? Azca çox yolun qət olması belə, yəni qət etməyimiz belə bizi yormağa başlayır artıq. Onun üçün gizlətdim, birdən oturdum, düşündüm, özümü tapmalıyım. Bəli, bəli, özünü tapmaq üçün sual ver. Mən kiməm? Mən nələr etməliyəm? Bundan sonra nələr baş verməliyim? Təşəkkür edirəm Nərmin xanım. Dostlar, artıq seminar təlimimizin yavaş-yavaş sonuna doğru adımlayırıq. Açar sözü səsləndirəcəm. Açar sözü səslənməmişdən öncə ki, bəlkə Lalə qızımız deyəcək, təlim sizin üçün necə keçdi? Necə keçdi? Rica edirəm, yazın chat bölməsinə. Bilmək istəyərdim. Necə hiss elədiniz özünüzü? Bu özünü yarat mərhələsində, etabında, danışığında gücüm yetən qədər sadə, dillə sizə bəzi şeyləri anlatmağa çalışdım. Yorumlarda böyük bir həvəslə, sevgi ilə oxuyacağım. Necə keçdi sizin üçün bugün? Bu təlim sizə nə baxışladı? Yenə də istəyərsinizmi? Görüşək, nə düşünürsünüz? Təşəkkür edirəm Aytən. Çox sağ olun gülüm mənim. Minnətdaram gözəl sözünüz üçün. Belə deyəcəm. Əslində bizim heç birimiz mükəmməl olmuruq. Biz keçmişdən bugünə var oluruq. Biz hər nə olursa olsun, mütləq dərəcədə özümüzü sevməli, özümüzə sayğı duymalı və yaşadığımız hekayələrə hörmət etməli, sevdiklərimizi sarıb sarmalamalı və ən önəmlisi heyvanlara sahib çıxmalıyıq dostlar. Onları sevməliyik, yolda görəndə söhbət etməliyik, onlara danışmalıyıq, onlara dedikodu eləməliyik. Dedim, deyər ki, yarı zarafat misal deyirəm. Necə keçdi sizin üçün təlim? Yazın, mən buradan oxuyacağım indi. Və ən önəmlisi, misal üçün, biraz öncə yolda bir pişik gördüm, ondan söhbət elədim. Nə edirsən burada, dedim, nə işin var sənin burada, niyə oturmuşsan burada? O da baxdı, miyav dedi, mən də onu başa düşdüm, o miyav sözündən anladım ki, o çox dərin bir fikir ifadə elədi orada. Dedim, bəli, mən də səni anlayıram, mən də miyav dedim ona. Mənimlə bərabər yuxarıya qalxdı, biz ona yemək verdik və o balaca pompiş canı ilə mən onu əzizlədim. Bağrıma basmağa çalışdım, ancaq basa bilmədim, çünki çöldə idi, bildim ki, o balaca meymun canı ilə hər yerə girib, bəlkə də eşələnib çıxıb. Ona görə heyvanlara sahib çıxaq dostlar, onları sevək. Çöldə it gördünüz, inanın ki, bəli, uzaq durun, normaldır, anlayıram, ancaq onu sevin, sevəliyin, təbiəti sevin. Cibinizdə zibil oldu, əlinizdə zibil oldu, yerə atmayın, zibil qabı tapın, sonra atın. Bəlkə yoxsa cibinizdə gəzdirin. İnanın, mən elə edirəm, həqiqətən, qızım da elədir, mən də elə edirəm. Yəni, biz zibili əlimizdə evə tapıb, ya zibil qabı tapana qədər onun üstümüzdə gəzdirik. Həyatı sevin, özünüzü sevin, yaşamağı sevin. Heç kim mükəmməl deyil, heç kim möhtəşəm deyil. Acılarımızdan qorxmayın, yaşadığımız hekayələrdən qorxmayın, pis olmaqdan qorxmayın, kədərlənməkdən qorxmayın, ağlamaqdan qorxmayın. Ən önəmlisi odur ki, yaşamaqdan zövq al. Bax, indi bu dəqiqə, bu təlimdən sonra durun, bir stəkan, bir çay qoyun, yanına bir dənə, önəmli deyil, bahalı konfet olsun, qəndi qoyun belə yanına. Qənd yoxdursa, pes olub belə tökün, uşaq vaxt necə edir, tökünənizi belə batırın dilinizə, onunla çay için. Amma ən önəmli olan sağlığımızın, huzurumuzun və sevdiklərimizin qədrini bilin. Çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Mən qeyri maraqlı elə bundan sonra yenə görüşəcəyik. Lalə, Güldənəm, buradasan mı quzum? Bəli, əzizim, sizi dinləyirəm. Hay can. Təşəkkür edirəm gülüm mənim. Açar sözü mən mi söyləyim, sən mi? Yoxsa olacaq mıydı açar sözümüz? Mən təşəkkür edirəm. Xeyr, bizə açar söz olmayacaq. Olmur, amma mən öyrəşmişəm. Tamam o zaman. Elədim, bildim elə öyrəşmişsiniz. Ay can, öyrəşmişəm gözəlim mənim. Heç şey, təşəkkür edirəm. Siz hər biriniz möhtəşəmsiniz. Lalə quzum, iştirak soruşular, Instagram səhifəsində məlumat alsalar, istəsən söyləyərsən Güldənəm. Hay can. Instagram hesabınızı, əlaqə nömrənizi də icazə versəz, yəni istəsəz, onu da paylaşa bilərəm, problem yoxdur. Instagramı paylaş Güldənəm, oradan o sıra rahat şəkildə mənə çatacaqlar. Təşəkkür edirəm Laləm. Qatılan hər bir kəsin
deyir, ruhu var olsun. Nə yaxşı ki, hər biriniz varmısınız Lailəm. Nə yaxşı ki, varsan bir dənə mənim. Həmişə də var olun inşallah. Teşekkür edirəm gözəl. İnşallah daha gözəl əməkdaşlıqlara. Onsuz bizim işlərimiz çox olur. İnşallah. Bilmək olmaz. Bəlkə bir də görürük, nəsə iş görürük yenə. Mütləq niyyət olmasın bundan da qat-qat gözəl işlərə, zamanlara və günlərə imza atmaq diləyilə. Zaman bizimdir, vaxt bizimdir. Ən önəmli olan zamanın, vaxtın içərisində huzuru və sağlığın qədrini, qiymətini bilməkdir. Təşəkkür edirəm Gündənəm. İnşallah gələn görüşlərdə görüşmək ümidi ilə. İnşallah əzizim. Sağ olun, Oh, Qaslan. sağ olun. Görüşmək üzere. Geceniz xeyir dostlar.